Azərbaycan Dövlət Pedaqoji Universitetinin Beynəlxalq Əlaqələr üzrə Prorektorluğunun nəzdində fəaliyyət göstərən Qərbi Azərbaycan Araşdırmalar Mərkəzi və Filologiya Fakültəsinin birgə təşkilatçılığı ilə Konstitusiya və Suverenlik ili çərçivəsində Qədim Yurd Yerlərimiz, Soy Kökümüz Aşıq Ələsgər adlı tədbir keçirilib. Tədbirdə Milli Məclisin deputatları, tanınmış ziyalılar, universitetin professor, müəllim heyəti və tələbələr iştirak ediblər. Beynəlxalq Əlaqələr üzrə Prorektor, Professor Mahirə Nağıqızı öz çıxışında Aşıq Ələsgərin yalnız böyük söz ustadı deyil, eyni zamanda Qərbi Azərbaycanın dərdini, sevincini və torpaq həsrətini sazı və sözü ilə bir millətin ruhuna hopduran milli kimli rəmzi kimi olduğunu vurğulayıb. O qeyd edib ki, 19-cu əsr Azərbaycan aşıq sənətinin ən görkəmli nümayəndələrindən olan Aşıq Ələsgər təkcə bölgənin deyil, bütövlükdə Azərbaycan xalq ədəbiyyatının unudulmaz söz ustadlarındandır. Onun qoşmaları, gəraylıları və tədrisləri xalqımızın fəlsəfi dünya görüşünü, ictimai-sosial düşüncəsini və həyat tərzini bədii dillə ifadə edir. Aşıq Ələsgərin zəngin poetik irsi milli mənəvi dəyərlərimizin daşıyıcısı və aşıq sənətinin inkişafında mühüm mərhələ kimi dəyərləndirilir. Onun yaradıcılığı milli mənlik şüurunun formalaşmasında və qorunmasında əvəzsiz rola malikdir. Qərbi Azərbaycan icmasının idarə heyətinin sədri Əziz Ələkbərli vurğulayıb ki, Aşıq Ələsgərin yaradıcılığı xalqımızın mənəvi dəyərlərini, ana dilinə olan sevgisini və milli təfəkkürünü doğru şəkildə, dolğun şəkildə əks etdirir. Tədbirin bədii hissəsində Azərbaycan Dövlət Pedaqoji Universitetinin hazırlıq kurslarında təhsil alan əcnəbi tələbələr Professor Mahirə Nağıqızının Mənim çəkmələrim hekayəsini səsləndirdi. Milli rəqslər və Aşıq Ələsgərə həsr olunan poetik nümunələr nümayiş etdirildi.